yığış eləyirik. Bu əşyalar hamısı mənim oğlumunkudur. Bir çünki birinci ona ev veriblər. İndi bu əşyaları Allah qoysa yaxın vaxtlarda maşına yığıb köç eləyəcəyik. Artıq Şuşa şəhərinə qayıdış başlayır. Qədim mədəniyyət beşiyimiz Şuşa öz sakinlərini qarşılamağa tam hazırdır və artıq uzun illərin vətən həsrətinə son qoyulacaq. Şuşa sakinləri öz atababa yurtlarında əbədi və əzəli olaraq məskunlaşacaqlar. Onlardan biri də Mürsəlovlar ailəsidir. Biz indi Mürsəlovlar ailəsinin qonağıyıq. Hər vaxtınız xeyir olsun. Xoş gəlmişsiniz, sağ olun. Siz də öz yurt yuvanıza qayıdacaqsınız. Əlbət ki, sevinclə qayıdacaq. Şuşalıların harada, hansı şəraitdə məskunlaşmasına asılı olmayaraq, həmin evdə həmişə Şuşa havası duyulubdur. Allah Teala şəhidlərimizə rəhmət eləsin, Ali Başkomandanımıza can sağlığı versin, qazilərə can sağlığı versin ki, axır ki, bu uzun müddət gözlədiyimiz bu ağrılı günlərin sonunu biz bax, bu dəqiqə yaşadıq. Artıq öz yurt yuvamıza qayıdırıq. Bundan da gözəl arzu yoxdur. Daha mən yenə də Şuşaya qayıdanları və yaxud Laçına, Kəlbəcərə bütün qayıdan qaşqınları qayıtdıqları münasibəti ilə təbrik edirəm. Allah onlara həmin o yaşadıqları torpaqda can sağlığı versin. Qayıdırıq, çox sevmişik. Allah prezidentimizin canını sağ eləsin. Şəhidlərimizə rəhmət eləsin, qazilərimizə də can sağlığı versin. Şəhidlərimizin müqabilində onların hesabına biz yerimizə qayıtmışıq, qayıdırıq inşallah. Qalan nə övümüz var, istəyirik ki, gedək orada yaşayaq. Cənab prezidentə can sağlığı uzun ömür diləyirik. Amin. Bugünkü günü bizə yaşadı. 6 yaşımdan Şuşadan çıxmışam. 6 yaşımdan deməli gəncliyimiz Bakıda keçibdi bizim. Amma inandırım sizi ki, yəni Şuşaya 2 dəfə getmişəm. O sevinç bizdə necə deyim, o qüruru mən bilmirəm də necə ifadə edeyim ora getməyimizi. Yəni sevinirik, çox sevinirik. Yəni vətənimizə qayıtmağımıza çox sevinirik. Şuşa qayıdışla əlaqəli olaraq, əlaqədar olaraq yığışmışıq. Zakir dostumun ocağına, gəlsinlər Şuşada, yaşasınlar, yaratsınlar, quruculuq işlərinə məşğul olsunlar. Biz də gözləyirik ki, bizə də növbə çatacaqdır, inşallah biz də qayıdacaq. Belə bir çəkilişdə inşallah bizdə olar. Hamının gözü yoldadır. Hamı gözləyir ki, startda dayanmışıq. Gedək Şuşaya. Bu götürdü, bax bunu mən deyirəm. Bizim komandirimiz Zakir müəllimi təbrik eləməyə gəlmişik. Ev almaq, Şuşada ev almaq münasibəti ilə. Biz də onun sevincinə qoşularaq sevinir, bura gəlmişik. Onun sağ əli bizim başımıza, biz də gedək Şuşaya. Gün o gün olsun, Zakir, sənin evindən toy səsi gəlsin. Nəvələrinə nişana gələk, toya gələk. Cənab prezidentə can sağlığı uzun ömür diləyirik. Bugünkü günü bizə yaşadınız. Bizim böyüklərimiz danışırdı və mənə maraqlı gəlirdi ki, Şuşa köçəcəyik. Həmişə babam, anam, atam danışırdı. Allah şəhidlərimizə rəhmət eləsin və qazilərimizə də Allah canı sağ eləsin. Çox qürur duyuram, bilmirəm nə danışım. Çox sevindirici bir gündə yaşayırıq. Hamı yırıqış eləyir, necə oradan düzdür, biz ağlaya-ağlaya çıxmışıq. İndi sevinərək, sevinç gözyaşları ilə Şuşamıza qayıdırıq.